İranda baş verənlərin mahiyyəti nədir? Ümumiyyətlə İranın Azərbaycanla bağlı siyasətinə redaktə edəcəyi gözlənilirmi? Çünki ard-arda təhdidlər və bunun ardınca müxtəlif bəyanatlar, yumşaldıcı bəyanatlar, geriyə addımlar və biz İrandan hansı təhlükə gözləyir? Bu da maraqlıdır. Afət xanım, İran Azərbaycan üçün həmişə təhlükə olub, həmişə də təhlükə olacaqdır. Birinci, belə deyək, bənd budur. Biz İran siyasətimizdə mütləq bunu nəzərdə almalıyıq. Bax, bunu qırmızı xətlə altından çizib, belə deyək, birinci bəndə yerləşdirməliyik. İkinci, İranda baş verənlər bugün, İran xalqının, bax, mövcud rejimdən onu yaratdığı o dözülməz şəraitdən artıq tükənməsinin, bezməsinin nəticəsidir. Amma bu, belə deyək də, cəmiyyətdə baş verən hadisələrdir. Bunun sosial komponentidir, ictimai komponentidir. İran hakimiyyətinin içində dərin bir mübarizə gedir. Və bu mübarizə iki böyük klan arasında gedir. Bunun biri Xamneyi klanıdır, biri Rəfsanjani klanıdır, ənənəvi olaraq. Və bu klanlar arasında gedən mübarizə sadəcə bir siyasi mübarizə deyil. Hər bir klanın özünün hətta silahlı qüvvələri də var. Yəni, bilirsiniz ki, İranda iki ordu strukturu var de facto. Bunun biri Müdafiə Nazirliyidir, digəri isə İslam İnqilabı Keşikçiləri Korpusudur. Sepah. İranda iki kəşfiyyat qurumu var. Biri Ettelatdır, İranın İnformasiya və Kəşfiyyat Nazirliyi, digəri isə Sepahın kəşfiyyat qurumlarıdır. İranda kapital iki klan arasında bölünüb və siyasi hakimiyyətdə mövqelər iki klan arasında bölünübdür. Yəni, İran düşündüyümüz kimi yekcins bir siyasi sistemə malik olan dövlət deyil. İkinci amil bu vəziyyəti gərginləşdirən Rusiyanın İran ərazisindən bir Kürt zolağı açaraq, deməli, şimali İraqa çıxması və oradan da şimali Suriyaya çıxmasıdır. Yaxın şərqə çıxır. Gəldik yenə o məsələyə. Naxçıvan ətrafında baş verən hadisələr də bununla əlaqəlidir. Və təsadüfü deyildi ki, rəsmi Bakı kifayət qədər ciddi və qətiyyətli addımlar atır Naxçıvan istiqamətində. İndi gəlin bu xəritəni tamamlayaq. Yalamadan gəlir, keçir, bir hissə Astaradan, İran Astara rəşt yolunu tikməyə imkan vermir, dəmir yolunu çəkməyə sabotaj edir. İllərdir, 7-8 ildir bəlkə. Ondan sonra gəlir Qarabağdan keçir, Zəngəzurdan keçir, Naxçıvan və çıxır həmin o zolaq ki, İrandan ayırmaq nəzərdə tutulubdur, Türkiyə sərhədi boyu, Cənubi Azərbaycanla və onu şərt olaraq Kürt zolağı adlandırırlar. Bu vasitə ilə gedir, çıxır Şimali İraqa, orada da Şimali İraq birisi Kürtlərin nəzarətindədir. Oradan da çıxır Şimali, demək, Suriyaya. Və təsadüfi deyildi ki, məhz bu arada Türkiyə paralel olaraq Şimali Suriyada əməliyyatlara başladı. Bütün bu da Kürt xalqının bir faciəsidir ki, onun bütün partiyaları terrorçudur. Onun bir dənə normal partiyası yoxdur bu xalqın. İstər PKK-sı, istər PYD-si, istər YPG-si, bunlar hamısı terrorçulardır. Bunlarda bütün siyasət ancaq silahlı yolla əldə olunur. Bax, bu zolaqdan istifadə etməklə Rusiya yaxın şərqə çıxmaq istəyir. Çünki İran ona normal çıxış vermir. Niyə vermir? Ona görə ki, bu İranın təhlükəsizlik maraqlarına ciddi, İranın suverenliyini məhdudlaşdıra bilər. Bax, səbəb budur və digər tərəfdən İran Rusiya ilə bu məsələdə əməkdaşlığa getsə, ən başlıcası Çini itirmiş olar. Çünki bütün bu şimal-cənub dəhlizi deyilən şey Çin-Avropa iqtisadi əlaqələrini nəzarətə götürmək və onlara təsir etmək üçün vacibdir Rusiyaya. İndi bu şəraitdə, baxın, İran ətrafında necə mürəkkəb bir konfigurasiya alınır. İstər daxili siyasətində, istər regional, istər geosiyasi, istər də ki, hakimiyyət daxili, establishment daxili münasibətlərdə. İran bu vəziyyətdən çıxa biləcəkmi? Bunu demək çətin də açılır. Ona görə ki, İran bir qonşusundan belə Ermənistan xaric normal münasibətlər qurmayıb, normal siyasət aparmayıb bir dövlətə qarşı. İndi İran Azərbaycanla vəziyyəti yumşaltmağa çalışır. Çünki təhdid rol oynamadı, təhdid əks effekt verdi. Tamam, istəyir, onda İran səmimi olaraq Azərbaycan istiqamətində addımlar atmalıdır. Bu təkcə sözdə ifadə olunmamalıdır. Çünki vilayətinin verdiyi bəyanat çox gözəl səslənir. Amma bunun arxasında məkirli planlar olursa, onda o bəyanatın dəyəri olur. İki başlı bəyanatdır. Və
Ərəsun bəy, istəyərdim bir Naxçıvan məsələsində adını çəkdiniz. Naxçıvana da bir balaca aydınlıq gətirək. Son günlər Naxçıvanda nələr baş verir? Bu da diqqət çəkən məqamdır. Bilirsiniz ki, parlamentdə 2023-cü ilin büdcəsi müzakirə olunarkən Naxçıvanın büdcəsi azaldıldı. 31,1 milyon manatdan söhbət gedir və Naxçıvanda Dövlət Təhlükəsizlik Xidmətinin ləğv olunması, o cümlədən Gömrük Komitəsi və burada nələr baş verir? Həbslər olur. Vasif Talıbovun adı çox zamanlar tez-tez səslənməyə başlanıb. İstəyərdim bu məsələyə də bir münasibətinizi alaq. Naxçıvanda olanlar nə ilə nəticələnəcək və nə səbəbdən burada bu cür dəyişikliklər edilir? Afət xanım, məsələ burasındadır ki, 30 ilə yaxın bir müddətdə Vasif Talıbov orada bir feodal üsul idarəsi tətbiq edib. Mən əslində demək istəmirəm ki, Azərbaycanın qalan ərazilərində vəziyyət idealdır, amma Naxçıvanda vəziyyət dramatikdir. Naxçıvan əhalisi faktiki olaraq böyük bir hissəsi Naxçıvanı tərk edibdir. Bu barədə məlumatınız var ya yox. İşsizlik səbəbindən, bəzi səbəblər, başqa səbəblər də var. Bəli, təzyiqlər səbəbindən, qanunsuzluq, ədalətsizlik, haqsızlıq səbəbindən və Vasif Talıbov gətirib Naxçıvanda çox konkret bir, belə deyək də, iqtisadi, biznes və s. strukturları yerləşdirib ki, onlar Azərbaycan dövləti üçün və Türkiyə üçün təhdid yaradan ünsürlərdir. İndi geosiyasətin elə bir dönəmidir ki, Azərbaycan tam olaraq bütün ərazidə və bütün dövlətlər tam olaraq nəzarət etməlidir. Bax, mən sizə İranı misal gətirdim. Dedim, onun şərq sərhədi boyu, yəni Türkiyə-İran sərhədi boyu, Cənubi Azərbaycan ərazisindən bir zolaq açmalıq deyirlər. Biz xəritəyə baxanda görərik ki, bu zolaq gəlir, Naxçıvana çatır. Və Naxçıvanda bu işi Vasif Talıbov illərdir görür. Əl altından, sakit şəkildə. Və Bakı ilə hesablaşmır, böyüyür, özü öz gözlərində artıq bir, nə bilim, az qala bir şah kimi görünür. Xan kimi, Naxçıvan xan. Hə, xan kimi olsunlar. Amma yəni Bakı artıq onu Naxçıvanın nəzarətə qaytarmalıdır. Çünki Naxçıvan Azərbaycan üçün bugün ən strateji əhəmiyyətli bölgədir. İnanın ki, bu belədir. Naxçıvan bizim Türkiyənin əlaqələrimiz deməkdir. Naxçıvan bizim, deməli, ümumiyyətlə, qərb dünyasının çıxışlarımızdan biri deməkdir və Naxçıvan həmin o böyük planın, o məkirli Rusiya planının qarşısında çəkilə biləcək bir xətt deməkdir. Ona görə Vasif Talıbovun artıq, belə deyək də, xaqanatı dağılır, xanədanı dağıdılır. Tamamilə adekvat prosesdir. Mən düşünürəm ki, bunu sona qədər aparmaq lazımdır və bir daha Naxçıvanda belə bir şəraitin yaranmasına imkan vermək olmaz. Çünki bu sıradan Naxçıvan əhalisinin, özü də məhz Azərbaycanlı əhalinin başında çatlayır. Və Naxçıvanda digər qurumlarda ehtiyac yoxdur fikirləri də səslənir. Tutaq ki, Daxili İşlər Naziri var və digər dövlət qurumları var ki, onlara da ehtiyac yoxdur bu Dövlət Təhlükəsizlik Xidmətinin ləğvindən sonra bu məsələlər aktuallaşdı. Sizcə ehtiyac varmı o qurumlara bugün Naxçıvanda? Afət xanım, buna biraz aydınlıq gətirək də. Qurumlara ehtiyac var, amma onlar birbaşa Bakının tabeliyində olmalıdır. Yəni, necə ki, DTX ilə bağlı elədilər. Naxçıvanda DTX faktiki olaraq ikili tabeli sistemin üzrə işləyirdi. Vasif Talıbova və Bakıya. İndi bir Bakıya tabi olur. Daxili İşlər Nazirliyində bu qaydada strukturlaşdırmaq lazımdır, restrukturlaşdırmaq lazımdır, prokurorluğu da və bütün orqanları da. Yəni, Naxçıvanın muxtariyyəti bizə həmin ərazini qoruyub saxlamaq üçün bu beynəlxalq anlaşma iki müqavilə əsasında verilmiş statusdur, bilirsiniz, Moskva müqaviləsi və Qars müqaviləsi. Bu bizə lazımdır. Bəzən çağırışlar olur ki, ləğv olmalıdır. Xeyr, elə deyil. Qətiyyən ləğv oluna bilməz. Və ümumiyyətlə, Azərbaycan konstitusiyasındakı bu ziddiyyət aradan qaldırılmalıdır. Bir tərəfdən Azərbaycan unitar dövlətdir müddəası var orada. Digər tərəfdən isə onun tərkibində Naxçıvan muxtar respublikadır. O muxtar respublika qalmaya bilməz. Dediyim ki, o bizim iradəmizdən asılı deyil və əksin o bizim xeyrimizədir. Çünki Naxçıvan eksklavdır, ölkədən kənardadır. Ona təhdidlər ola bilər. Və bu səbəbdən, amma dövlət hakimiyyət orqanları bir mənalı şəkildə Bakıya tabi olunmalıdır. Ən azı bugünkü geosiyasi reallıqda bu həyati əhəmiyyət kəşf edən addımdır və bu addımlar atılmalıdır.